serinin bütün nöqtələrindən 15 yazımı falan hər birindən onun yanına alınmaq gəlir. Sən ki, mənə yaxşı tanımırsan. Elə bildim, məni yaddan çıxartmışsan. İşitirsiniz mi? Günahım yoktu benim. Dersleri necedir? Evet. Gündelime bakalım. Benimle de kal. Baş baş balkon. Ara vardadır. Növbədən sonradır. Fərz və tapın göndərə yazın. Baş üstə. Belə şeylərə bir də yol verin. Nalıyev, siz gedə bilərsiniz. Sağ olun. Mən hamısını deyəcəm. Nə olur, mənə qışqırırsa, qoy bir tikə zəhrimamızı yeyirəm. Yoldaş rəis, mənim müstəntiqin yanına apar. Mən hamısını deyəcəm. Bu işi mən tək görməmişəm. Burada mənim dostlarım var. Tural, Rəşid, mən onların adlarını da deyəcəm. Sənin göstərişinlə Elşad vurulmamışdı, hə? O elə vurulmalıydı. Həmişə yanında olmuşam. Bu dəfə qarşında olacaq. Bağırovla işin olmasın.